Vətən müharibəsinin ilk şəhidlərindən olan Rüstəm Məmmədovun şəhadətə yüksəlməsindən 2 il ötür. Daha doğrusu, onun nəşinin neytral ərazidən götürülməsindən 2 il keçir. Bugün ailə üzvləri onun məzarı başında anıblar. İzləyək. Şəhid Rüstəm Məmmədovun 2-ci il dönümünü məzarı başında doğmaları, ictimaiyyət nümayəndələri və şəhid anaları qeyd ediblər. Onun ruhuna dualar oxunub. Rüstəm Məmmədov 1998-ci ilin avqustun 10-unda dünyaya gəlib. O, orta məktəbi qurtardıqdan sonra Sumqayıtda hərbi xidmət keçib. Əskərlikdən sonra isə müxtəlif yerlərdə çalışıb. İkinci vətən müharibəsi başlamazdan 20 gün öncə həyatını yenidən ordu ilə bağlayıb. Müddətdən artıq həqiqi hərbi xidmətçi olaraq qulluğa başlayıb. Sentyabrın 27-sində 44 günlük vətən müharibəsi başlayandan döyüşlərə atılıb. Döyüşlərin 3-cü günündə, sentyabrın 29-unda Suqovuşan istiqamətində gedən döyüşlərdə şəhid olub. Rüstəm hərbi xidmətdə olarkən atası dünyasına dəyişib. Ailənin bütün qayğıları Rüstəmin üzərində qalıb. Hərbi xidmətdən 2017-ci ildə gəlmişdi. Elə hərbi xidmətdə olan müddətdə də atam rəhmətə getdi. Gəldi, mənə qucaqladı, çağırıb ki, könlün narahat olmadı. Yəni, sən yetim deyirsən, mən sənin arxandayım hər zaman. Amma o da mənə yetim qoydu, getdi. Şəhid Rüstəm bacısı könülə çox bağlı olub. Bacısı ailə həyatı quranda sevincinin həddi hüdudu olmayıb. Ən böyük arzusu bacısının övladına dayılıq etmək olub. Lakin Rüstəm şəhadətə yüksəldiyi gün bacısının qız övladı dünyaya gəlib. Şəhidin anası Aynur xanım deyir ki, həyat yoldaşından sonra oğlunu itirməsi ona ağır zərb olur. Amma çətin də olsa dözürəm deyir. Sentyabrın 8-də görüşmüşük. Sentyabrın 27-də sonuncu zəngi olubdur. Dedim, amma biz gedirik vətəni qorumağa, müharibə başlayıbdır. Sən mənim bacımla, könüldən müayət ol, ona yaxşı bax. Qardaşımla sentyabrın 7-si görüşmüşəm. 28-də bir kəlmə onu zəng elədi, deyək ki, narahat olmayın, yaxşıyam, zəng eləyəcəm. Sentyabrın 29-u səhər saat 6-da şəhidlik zirvəsinə ucalıbdır. İndi Rüstəmsiz keçən zaman anası ilə bacısına çətin olsa da, onlar hər ikisi şəhidimizlə qürur duyduqlarını deyirlər. Çox qeyrətli, çox belə qoçaq. Ana istəyən, bacı istəyən, vətən istəyən, mən oğlumla fəxr edirəm. Qardaşımla fəxr edirəm. Onsuz da onu sağcan da fəxr edirdim qardaşımdan hər zaman. Şəhidi olandan sonra da fəxr edirəm. Qeyd edək ki, şəhidimiz Rüstəm Məmmədov ölümündən sonra Ali Baş Komandan tərəfindən 3 medalla vətən uğrunda Suqovuşanın azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunub. Emin Babayev, Nüşabə Hidayət qızı, Space Mingəçevir.